Azərbaycan Silahlı Qüvvələri Dağlıq Qarabağ və ətraf ərazilərdə işğaldan azad etmək uğrunda apardığı döyüşlərdə qondarma rejimin polis zabitlərini kəbərdərək cəhənnəmə yollayıb. Publikas xəbər verir ki, onların adları Ermənistan mediasında açıqlanıb. Bildirilib ki, Qagik Petrosyan, Qarik Doluxanyan, Arsen Arutyunyan, Tigran Petrosyan, Gevork Karikosyan, Binik Hambartusyan, Hrayr Danielyan, Aren Asryan, Şirak Hambartusyan və Igor Pogosyan. Ölümündən sonra rejimin lənətlik prezidenti Arayik Aratyunyan tərəfindən medalla təltif olunub. Rusiyadan Ermənistana humanitar yardım adı altında 50 ton silah çatdırılıb. Publikas xəbər verir ki, bu barədə Ermənistanın Rusiyadakı səfirliyi məlumat yayıb. Məlumatda bildirilir ki, Zvartnost beynəlxalq aeroportundan yola salınan yardım dərmanlar, tibbi avadanlıqlar, uşaq geyimləri eləcə də müxtəlif zəruri mallardan ibarətdir. Açıqlamada qeyd edilib ki, son 5 həftə ərzində Ermənistana yüzlərlə ton humanitar yardım göndərilib. Qeyd edək ki, keçən həftə Rusiyadan Ermənistana humanitar yardım adı ilə çoxsaylı yüklər daşınmışdı. Artıq bir müddətdir ki, media humanitar yardım adı ilə mülki təyyarələr və tırlar vasitəsilə Ermənistana silah və muzlular daşındığını yazır. Döyüşlər Şuşa şəhərinin 3-4 kilometrliyində gedir. Yeni Sabah xəbər verir ki, bu barədə Anna Nes Militari İnternet Telekanalı məlumat yayıb. Kanalın əməkdaşı Aleksandr Kharchenko'nun hazırladığı video reportajda bildirilir ki, döyüş gecə saat 3-də başlayıb. Reportajdan aydın olur ki, Azərbaycan ordusu Ermənistan silahlı qüvvələrinə çətin anlar yaşadır. Dünən erməni mənbələri Qarabağdakı separatçı rejimin Şuşa, Laçın yolunun mülki əhalinin üzünə bağlandığı barədə məlumat yaymışdı. Diplomatiyaya daha çox pul xərcləsəydik, bugün yəqin ki, yanımızda qan tökməyə hazır olan müttəfiqlərimiz daha çox olardı. Publikas xəbər verir ki, bunu səklənən Ermənistan fraksiyasının millət vəkili Arkadi Xaçasyan dövlət büdcəsi haqqında qanun layihəsinin müzakirəsi zamanı bəyan edib. Ölkənin xarici işlər naziri Zöhrab Muratsakanyan isə bildirib ki, sistem lazımı şəkildə islah edilməyibsə və konkret planlaşdırılmış potensialın yaradılmasının davam etdirmirsə, daha çox pul keyfiyyəti dəyişikliklərinə səbəb ola bilməz. O qeyd edib ki, Ermənistan Xarici İşlər Nazirliyi büdcəsinə qənaət etməyə başlayıb. Beynəlxalq təşkilatların doğru olmayan fəaliyyətinin nəticəsidir ki, Azərbaycan və Ermənistan arasında Dağlıq Qarabağ konflikti bu səviyyəyə gəlib çatdı. Bu, birbaşa onların məsuliyyətidir. Bu sözləri publikaz açıqlamasında millət vəkili politoloq Nəsib Məhəməliyev deyib. Politoloq qeyd edib ki, son dövrlər əvvəlki illərdən fərqli olaraq bəzi beynəlxalq təşkilatların səsini gec də olsa eşitdik. Ermənistan lap əvvəldən elə bunu etmək istəyirdi və biz həmişə buna qarşı idik. Mən dəfələrlə bütün ölkələrə demişəm, bu münaqişədən uzaq durun. Bu bizim məsələmizdir. Bu ərazi bütövlüyü uğrunda bizim döyüşümüzdür. Yeni Avaz.com xəbər verir ki, bunu Azərbaycan Prezidenti İlham Əliyev İspaniyanın EFE İnformasiya Agentliyinə müsahibəsində jurnalistin açıq aydındı ki, Türkiyənin regionda marağı var, necə ki Rusiyanın və İranın var. Ermənistan Rusiyaya öz təhlükəsizliyinin təmin olunmasının mümkünlüyü barədə müraciət etmişdi. Siz müharibənin beynəlmiləlləşdirilməsindən qorxursunuz. Sualını cavabında deyib. Dövlət başçısı bildirib ki, münaqişəni beynəlmiləlləşdirmək üçün heç bir cəhd olmamalıdır. Lakin Ermənistan bunun üçün hər şeyi etdi. Ermənistanın baş nazirinin Rusiya prezidentinə göndərdiyi məktub təkcə onların öz məğlubiyyətini artıq qəbul etdiyini, bizim döyüş meydanında onlara qalib gəldiyimizi göstərmir. Eyni zamanda onu göstərir ki, onlar münaqişəni beynəlmiləlləşdirmək istəyirlər, onlar Rusiyanı birbaşa müharibədə iştirakə sürükləmək istəyirlər. Bu da tamamilə qəbul edilməzdir. Mənim bildiyimə görə bu Rusiya tərəfindən rədd edilmişdi və Rusiyanın Xarici İşlər Naziri bununla bağlı bəyanat vermişdi.
Ola bilsin bunu lap dəqiqliklə ifadə etmirəm, lakin belə bir mesaj var idi ki, döyüş Azərbaycanın ərazisində aparılır. Əgər Azərbaycan, əgər istənilən ölkə Ermənistana hücum etsə, onda Rusiya öhdəliyini yerinə yetirməlidir. Lakin döyüş bizim torpağımızda gedir. Hesab edirəm ki, bu cəhdlər tamamilə faydasızdır. Rusiyanın mövqeyi Xarici İşlər Naziri tərəfindən ifadə olunmuşdu. İranın da mövqeyi ifadə edilmişdi. Yəqin siz ölkələrin ərazi bütövlüyünün təminatına dair İranın münaqişənin həll edilməsi ilə bağlı planını eşitmişsiniz. Bu yaxınlarda İranın ali rəhbəri Ermənistanın Azərbaycanın beynəlxalq səviyyədə tanınan ərazilərini boşaltmalı olduğu ilə bağlı bəyanat vermişdi. Bu, iki qonşu ölkənin reaksiyasıdır. Türkiyənin mövqeyi yaxşı bəllidir. Türkiyə həmişə beynəlxalq hüququ və BMT Təhlükəsizlik Şurasının qətnamələrini dəstəkləyir. Həmçinin Gürcüstan da dəfələrlə Azərbaycanın ərazi bütövlüyünü dəstəkləmişdi. Bu, bizim qonşuların mövqeyidir. Ermənistan təcrid olunub. Onlar münaqişəni beynəlmiləlləşdirmək istəyirlər. Onlar dəstək qazanmaq üçün bəzi fake xəbərlərdən və tarixdən olan bəzi fake məlumatlardan istifadə etmək istəyirlər. Lakin Ermənistan üçün ən yaxşı hərəkət öz məğlubiyyətini, bizim qələbəmizi qəbul etmək və yerdə qalan torpaqları boşaldacaqlarına dair üzərinə öhdəlik götürməkdən ibarətdir. Erməni ziyalılarının 70 nümayəndəsi Baş nazir Nikol Paşinyan və xalqa müraciət edib. Publikas xəbər verir ki, onlar bütün fikir ayrılıqlarından imtina etməyə çağırıb. Ziyalılar Baş nazirə konkret təkliflər təqdim edib. Onlar Ermənistan qanunvericiliyində nəzərdə tutulmuş və aydın səlahiyyətlərə malik xüsusi bir hərbi siyasi qurumun yaradılması da daxil olmaqla bütün mümkün həll yollarını müzakirə etmək tələbi irəli sürüblər. Xatırladaq ki, bir neçə həftə əvvəl Ermənistanda 16 parlamentdən kənar partiyada hərbi siyasi qərargahın yaradılması təklifi ilə çıxış etmişdilər. Lakin bu təklif hələ də cavabsız qalıb. Bu prosesdə Daşnaksutun partiyası lokomotiv rolunu oynayıb. Belə ki, ziyalılar Baqrat Yesayan tərəfindən hərəkətə gətirilib və mətin Daşnaksutunun ali qurumunda yazılıb. Lakin ölkə rəhbərliyi və müxalifətin əsas siyasi qüvvələri buna qoşulmaqdan imtina ediblər. Təklif olunan məsələlər, o cümlədən Dağlıq Qarabağda Ermənistanın əleyhinə çevrilən durumla bağlı tərəflər arasında yekdil mövqeyinin olmadığı bildirilib. Keçmiş hakim partiyanın mətbuat katibi Eduard Şarmazanov belə bir birliyin və səfərbərliyin mümkün olmadığını bildirib. Parlamentdəki çiçəklənən Ermənistan fraksiyası isə Qarabağdakı məğlubiyyətə görə Nikol Paşinyanın liderliyi etdiyi Ermənistan rəhbərliyinin məsuliyyət daşıdığını açıqlayıb.